ölkədə hər hansı hadisənin baş verəcəyi təqdirdə Kürdistan, Azərbaycan, Sistan və Bəlucistan, Xuzistan özlərinin hökumətlərini quracaqlar. Deyə bir açıqlamanı İran prezidenti Məsud Pezeşkan Abış da İranlılarla görüşündə qeyd edib. Bu ölkə daxilində böhranların davam edəcəyi təqdirdə artıq İran adında ölkənin mövcud olmayacağını vurğulayıb. Paraqlıdır ki, Pezeşkanın sələfləri bənzər fikirləri heç vaxt söyləməyiblər. Bəs bu nəyin anonsudur? Azərbaycanlı prezident İranın gələcəyindən yana narahatdır. Yoxsa belə fikir var ki, İsrail və ABŞ növbəti mərhələdə İrana qarşı fəaliyyətə hazırlaşır. Pezeşkanın yuxarıdakı açıqlaması da bu xüsusda təsadüfi deyil. Yəni qeyd edilir ki, ABŞ və İsrail İranda rejim dəyişikliyinə nail ola bilməsə, Pezeşkanın səsləndirdiyi modeli həyata keçirməyə çalışacaq. Azərbaycan da buna hazır olmalıdır. Vətən Həmrəyliyi partiyasının sədri Sabir Rüstəmxanlı İran prezidentinin dediklərinin təsadüf olmadığına qeyd etdi. İran prezidentinin bu fikirləri hansı kontekstdə dediyini dəqiq bilmirəm. Ancaq məncə Pezeşkan ilk növbədə ölkəsinin bütövlüyünü düşünür. Onun vəzifəsi bunu tələb edir. O bölücülük mövqeyindən danışa bilməz. Əksə olarsa dövlət onu qəbul etməz. Hər halda İranda oturmuş bir dövlət ənənəsi var. Sadəcə Pezeşkan demək istəyir ki, ittihaşlar olarsa İran paramparça olacaq. Orada milli azlıqların adına çəkməklə göstərmək istəyir ki, İranda mərkəzdən qaçmaya meyilli qüvvələr var və ona görə də onların bir yerdə olması bir-birini tamamlamaları təhlükəlidir. Məncə, o belə bir mesaj verir. Onun anonsunu həm də verir ki, İranda hər hansı bir xalq irəli çıxarsa, o tək qalmayacaq. İş təkcə həmin xalqla bitməyəcək və İran bir neçə hissəyə ayrıla bilər. Dərhalda cənub qonşumuzda azərbaycanlılar var. Xalqın böyük qismi türk dillidir. Burada Azərbaycan türkləri, kürdlər, ərəblər, lordlar və s. var. Parslar əslində azlıq təşkil edirlər. Məncə, onun əsas niyyəti bütün bunlara işarə etməkdir.